Bəli, ata tam ixtiyar sahibi deyil, qızını deməmiş kiməsə götürsün, versin. Bu ixtiyar da yoxdur. Biri gəldi Peyğəmbərə yaxınlaşdı, tarixdən bir hadisə deyim sən. Biri gəldi yaxınlaşdı Peyğəmbərə, ya Rasulallah, atamın əlindən bezmişəm, belə elə, da xanım, bu qızım nə baş verib? Dedi, heç nə götürüb verib öz qardaşı oğluna mənim. Mənə demədən. Kəbini doxudu, mənə demədən. Dedi, hə, indi nədir, deyir, mən onu sevmirəm. Dedi, yox, sevmirsən, sən onun vaadi. Ata səni məcbur onu evləndirə bilməz ki, qızım. Ondan sonra dedi ki, yox, istəyirəm ona. Dedi, istəyirsən, bu söhbət niyə edirsən? Dedi, yox, mənədən ki deməyib, məni saymayıb, o məni yandırır. Bir də belə bir adət görmüşəm bu mühitdə, yaşadığımız yerdə. Bəzi atalar qızlarına neynəmir, heç fikrini öyrənmir. Bu mənə təsir edib ki, sən çıxış edəsən ya Rasulallah, disən nə olar, yaxşı olar. Ki, belə etməsinlər.